Kürdəmirdə təşkil edilən yola salma mərasimində ilk olaraq dövlət himnimiz səsləndirildi. Aprel şəhidlərinin xatirəsi bir dəqiqəlik sükutla yad edildi. Kürdəmirin iki qəhrəman oğlu, baş leytenant Əbubəkir İsmailov və Gizir Tural Qurbanovun göstərdiyi igidliyin həqiqi hərbi xidmətə yeni yola salınan gənclər üçün örnək olduğu bildirildi. Fəxr edirəm ki, uşağım mənim bu günləri gedib vətən uğrunda sülb edir. Arzu edir ki, sağ-salamat gedib vətənimizə xidmət eləsinlər və geri qayıtsınlar. Onlar burada ruh yüksəliyi ilə getməlidirlər ki, hərbi xidmətdə yəni onların necə yola salındığı, onlara necə qiymət verildiyi hamısı bilsin. Və həmçinin digər gənclərə də bu nümunə olsun. Yəni valideynlərdir, onların ailələridir, hamı bilsin ki, övladları həmin əllərdədir. Saatlıda keçirilən yola salma mərasimində həqiqi hərbi xidmətin gənclərin həyatında əlamətdar hadisə olduğu bildirildi. Hərbi xidmət yolu hər bir gənc üçün müqəddəs borc kimi dəyərləndirildi. Gəncləri həqiqi hərbi xidmətə yola salan valideynlər və digər qonaqlar onlara ayıq-sayıq olmağı, vətənin hər bir qarışını göz bəbəyi kimi qorumağı, verilən tapşırıqları vaxtında yerinə yetirməyi tövsiyə etdilər. Çağırışçılar da vətənin keşiyində əzmlə dayanacaqlarını dedilər. Qarabağ bölgəmizdə bayrağımız inşallah uzasın və belə toy, bayram, şənlik belə qismət edəsin. Bütün elimizə, obamıza, hamısı. Arzu edirəm ki, gün o gün olsun ki, Qarabağımızı azad eləyək və bugünkü o bayraqlarımızı, yüksələn bayraqlarımızı Şuşada, Qarabağ torpaqlarına aparaq asaq və əskərlərimizə yaxşı hərbi xidmət, sağ-salamat evlərinə qayıtmağını arzulayıram. Gedirəm torpaqlarımızı qorumağa. İnşallah o gün olsun bayrağımızı Qarabağda, Şuşada, Ağdamda dalğalandıraq, qələbiyyənə girdim. Sabirabadlı çağırışçılar da vətənimizi qorumağa yola düşdülər. Bildirildi ki, ölkəmizdə hərbi sənayenin inkişafı, silahlı qüvvələrimizin maddi texniki bazasının və hərbiçilərin həyat şəraitinin yaxşılaşdırılması sayəsində ordumuzun regiondakı qüdrəti yüksəlib. Mən də hər bir gənc kimi öz arzumu, istəyimi yerinə yetirməyə və hərbi borcumu ödəməyə gedirəm. Bununla üçüncü nədəmdir, Allaha şükür, hərbi xidmətə yola salıram. Hərbi xidmət kilik məktəbidir. Hamının borcudur, geçsin, vətəni qorusun. Üç rəngli bayrağımızı öpüb sədaqət andı içən gənclər hərbi hissələrə yola salındı. Nərmin İbrahimova, Aqil Əsədov, Mirəl Əkbər Hüseynov, Kürdəmir, Saatlı, Sabirabad.